Salam, hörmətli kanalımız izləyiciləri. Günün sonu verilişi efirdədir. Sizinlə mən aparıcınız Xəyal Əzizovdur. Bildiyimiz kimi, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 16 mart tarixində növbəti əfv sərəncamı imzalayıb. Sərəncama əsasən Azərbaycanda 4 siyasi məhbus azadlığa buraxıb. Bir sıra yerli və beynəlxalq hüquq müdafiə təşkilatları isə bunu yetərsiz hesab ediblər. Bu günləri bu mövzunu müzakirə edəcəyik. Qonağımız siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansının koordinatoru Oqtay Gülaliyevdir. Oqtay bəy, salamlayıram sizi, xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun. İlk sualım belə olacaq, yəni bu əfv sərəncamına istəyərdik münasibət bildirəsiniz. Necə qiymətləndirirsiniz əfv sərəncamını? Əfv sərəncamının qiymətləndirilməsi bir neçə aspektdən baxıla bilər. Bir baxış ondan ibarətdir ki, bu əfv sərəncamı 412 nəfər azadlığa çıxdı, ümumilikdə 423 nəfərə tətbiq olundu və son illərin ən geniş sayılı əfv sərəncamıdır və bu baxımdan təqdir oluna bilər. Yəni, belə bir yanaşma var və digər bir yanaşma isə təbii ki, bu günləri cəmiyyətin daha çox müzakirə etdiyi məsələ siyasi məhbuslarla bağlı məsələ olduğundan qeyd olunur ki, bu sərəncam siyasi məhbusların azadlığa çıxması istiqamətində gözləntiləri özündə əks etdirmədi. Mən sözümün əvvəlində qeyd edeyim ki, siyasi məhbusların əfv sərəncamı ilə deyil, onların haqq etdiyi azadlığa bəraət hökmü ilə nail olmasını tərəfdarıyam. Amma neyniyək ki, Azərbaycanda siyasi məhbusların azadlığa çıxma yollarından biri bu əfv sərəncamlarından keçir. Bayaqlar sizin də qeyd etdiyiniz kimi, bu əfv sərəncamında cəmi 4 siyasi məhbusun adı oldu və belə deyək ki, gözləntilər var idi. Həmi bir çox siyasi məhbus ailələri tərəfindən, həm hüquq müdafiəçiləri tərəfindən, həm beynəlxalq ictimaiyyət tərəfindən, xüsusən beynəlxalq hüquq müdafiə təşkilatları tərəfindən bu gözləntilər vardı və bu gözləntilər də elə cəmiyyətdə hakimiyyət özü vermişdi. Hakimiyyətin yaxın ətrafı vermişdi ki, daha geniş əsrancam olacaq və siyasi məhbus adı siyasi məhbus siyasında olan və hətta problemli məhbus olan onlar belə adlandırırlar. Bu şəxslərin bir xeyli azadlığa çıxacaq. Hətta rəqəmlər də səslənirdi, xatırlayırsınızsa, adlar da çəkilirdi. Amma təəssüflər ki, bunun heç birisi doğru olmadı. Nə baş verdi? Azadlığa çıxan 412 nəfər içərisində cəmi sizin dediyiniz kimi cəmi 4 nəfərin adı qeyd olundu. Mən əfv sərəncamına baxdım. Bu əfv sərəncamı siyasi məhbus açısından mən deyərdim ki, imitasiyadır. Növbəti dəfə cəmiyyəti aldatmaq bir hərəkətidir və eyni zamanda bu əfv sərəncamının özü əvvəlki əfv sərəncamlarında olduğu kimi əhvin mahiyyətinə, fəlsəfəsinə və eyni zamanda əfv sərəncamı haqqında deməli olan əfv haqqında olan əsasnamənin tələblərinə zidd oldu. Söhbət nədən gedir? Həmin sərəncamda siz də baxsanız görərsiniz ki, həbsdə olan deməli Bakı və regionlarda yerləşən Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə ağır cinayət törətməkdə ittiham olunaraq ağır cəza almış 240 nəfərdən artıq şəxs həbsdən azad olunub. Təbii ki, biz bütün məhbusların ədalət çərçivəsində həbsdə buraxılmasının, azad olmasının tərəfdarıyıq. Amma istər-istəməz cəmiyyətdə sual yanır və bilirsiniz ki, son günlər bu sual daha çox ictimai gündəmə gəlib. Necə ola bilir ki, ağır cinayət törətməkdə təqsirli bilinən şəxslər cəzasının 3 ilini, 4 ilini, bəziləri 2 ilini, il yarımını çəkib, 1 ilini çəkib azadlığa çıxa bilir, amma heç bir günahı olmadan həbs olunmuş, şərlənərək məhbəslərə atılmış, siyasi baxışlarına, əqidəsinə, düşüncəsinə görə həbs olunan şəxslər bu günləri həbsdə saxlanılır. Bu necə ola bilir? Və eyni zamanda, mən bunu öz yazımda da qeyd eləmişdim, bu hakimiyyət başqa vaxtı Qarabağa sevgisindən danışır, torpaq bütövlüyündən danışır. Necə ola bilir ki, bir neçə şəxsin ölümünə səbəb olmuş şəxsi dövlət başçısı bir sərəncamı ilə azadlığa buraxa bilir, amma həyatını, sağlamlığını, bədən hissəsini Qarabağında döyüşlərdə fəda etmiş Asif Yusifli artıq neçənci ildir ki, haqsız olaraq həbsdə saxlanılır? Və yaxud da ki, necə ola bilir ki, əsgər ölümlərinə yox dediyinə görə, yalnız buna görə İlkin Rüstəmzadə 3 ildən çoxdur ki, həbsdə saxlanılır.
və mən bu deməli misalların sayını artıra bilərəm. Ona görə də mən bu əfv sərəncamını siyasi məhbuslar probleminin həlli açısından ədalətli hesab etmirəm, humanist hesab etmirəm və bunu növbəti imitasiya kimi qiymətləndirirəm və eyni zamanda mən bu əfv sərəncamını ədalətli əfv gözləyən insanlar üçün həm də bir işgəncə kimi qiymətləndirirəm. Siz baxdınız ki, Novruz bayramı ərəfəsində nə qədər insanlar məyus oldu. Yəni, bugün cəmiyyətdə böyük bir gözlənti var idi ki, olmasa bir ədalətli bir addım atılacaq və bu günlərə həbsdə olan, haqsız həbs olunmuş xeyli insanlar azadlığa çıxacaq. Təəssüf ki, bu baş vermədi. O baxımdan mən bu əfv sərəncamını növbəti imitasiya kimi qiymətləndirirəm. Nəinki yarımçıq, belə deyək ki, cəmiyyətin aldadılmasına yönəlmiş bir addım kimi qiymətləndirirəm və eyni zamanda siyasi məhbus problemin acısı baxımından hər hansı bir uğurlu addım kimi qiymətləndirilə bilməz. Aydın doktor bəy, deməli, əfv sərəncamından əvvəl siz özünüz də qeyd elədiniz ki, cəmiyyətdə gözləntilər var idi, rəqəmlər də açıqlandı, işçi qrupu da 27 nəfərin adını bildirmiş ki, təqdim ediblər prezidentə. Sizin gözləntiləriniz nədir? Yəni, biz də özümüz də işçi qrupunun üzvlərlə tez-tez əlaqə saxlayırdıq. Onlar bildirirlər ki, kimlərsə azadlığa buraxılacaq. Konkret adlar çəkirdə İlqar Məmmədovun, Seymur Həzinin, Fuad Əhmətlinin, Faiq Əmirlinin, yəni adlar çəkirdilər ki, bunlar azadlığa buraxılacaq. Sizin gözləntiləriniz nədir? Yəni, biz də məsələn gözləyirik ki, işçi qrupu deyirsə, ola bilər buraxılsın. Çünki keçən il martda da yadınızdadırsa, 20-dən çox hətta siyasi məhbus azadlığa buraxıldı. Bunu da nəzərə alıb, cəmiyyətdə gözlənti var idi ki, ola bilər ki, böyük bir siyasi məhbusların, yəni ibarət heyət azadlığa buraxılsın. Amma belə olmadı. Siz gözləyirdinizmü? Hansı formada gözləyirsiniz insanlar azadlığa buraxılacaqlar? Mən sözümün əvvəlində qeyd elədim ki, həbsdə olan bugünkü siyasi məhbuslar siyasi baxışlarına, düşüncələrinə, fikirlərinə, ictimai fəaliyyətlərinə görə şərhlənib həbs olunublar və onlar hansısa əfv sərəncamı ilə deyil, bəraət hökmü ilə haqq etdikləri azadlığa qovuşmalıdırlar. Amma Azərbaycanda siyasi məhbusların həbsdən azad olma yollarından biri əfv sərəncamı olduğuna görə bugün cəmiyyətin daha çox diqqəti buna yönəlir. Mən bayaq qeyd etdiyim kimi siyasi məhbusların bəraət hökmü ilə azadlığa çıxmasının və hətta onların ötən müddətdə həbsdə haqsız yerə saxladığına görə, qanunsuz yerə saxladığına görə dövlət tərəfindən onlara təzimat verilməsinin tərəfindəyəm. Bu mənim subyektiv fikrimdir. Amma reallığa qalanda doğrusu deyim ki, mən bu hakimiyyətdən onun fərqli siyasətinə etiraz edib, mübarizə aparıb, həbsə düşən insanları xoşluqla azad edəcəyini gözlənməmişəm. Və bugün də gözləmirəm. Mən həmişə mübarizənin tərəfində olmuşam və hesab edirəm ki, bu hakimiyyətə yerli və beynəlxalq təpkilər artdıqca hakimiyyət məcbur olub güzəşlərə getməlidir və gedəcək. Sizin də qeyd etdiyiniz kimi, keçən illəri mart sərəncamı ilə bizim siyahımızda olan 14 nəfər azadlığa çıxdı. Daha sonra isə bir neçə nəfər məhkəmənin qərarı ilə şərhli cəza almaqla azadlığa çıxdı. Yəni, bu rəqim harcısa 18-20-yə yaxınlaşdı. Söhbət ondan gedir ki, bu illəri mən açığı deyim ki, keçən ildəki qədər o təpki olmadı. Məsələn, bu tərəfi də var. Söhbət yerli ictimaiyyətdən getmir, söhbət həm də beynəlxalq ictimaiyyətdən gedir. Düzdür, müəyyən addımlar oldu, amma bu addımlar yetərli olmadı. Məsələn, xatırlayırsınız da, keçən illər bu addım o vaxtda atıldı ki, ABŞ Konqresində Azərbaycanla bağlı sanksiyalar gündəmə gəlirdi. Simitin layihəsi. Bəli, Simitin layihəsi və eyni zamanda ABŞ Helsinki Komissiyasının təqdim etdiyi, deməli, məlum qətnamə var idi və həmin qətnamənin müzakirə çıxarılacağı gözlənilirdi. Və hakimiyyət məcbur oldu ki, deməli, bu qətnamənin qarşısını almaq üçün belə bir addım atdı. Təbii ki, o zamanda bu yetərli deyildi, amma indiki ilə müqayisədə, belə deyək ki, irəliyə doğru bir addım idi. Sizin digər fikriniz isə bu işçi qrupla bağlı. Mən bütün bu sahədə məşğul olan insanların, belə deyək ki, hər hansı bir fəaliyyətini təftiş etmək istəmirəm. Amma onu da vurgulamaq istəyirəm ki, insanları, hüquq müdafiəçilərini, cəmiyyəti, xüsusən siyasi məhbus ailələrini bu qədər ümidləndirib onların ümidlərini qırmaq olmaz. İnsanların hissləri ilə oynamaq olmaz. Konkret adlar çəkib, rəqəmlər söyləyib, sonda insanları xəyal qırıqlığına uğratmaq olmaz. Mən bunu yol vermək hesab edirəm və eyni zamanda düşünürəm ki, ümumiyyətlə, bu belə işçi qruplar ki, prezident aparatının nəzdində yaradılır və bunu hakimiyyət idarə edir. Mən şəxsən düşünürəm ki, müstəqil hüquq müdafiəçiləri belə bir qurumlarda olmamalıdırlar.
və ötən müddət ərzindəki bu qurumların fəaliyyəti özlərini doğrultmadı. Məlum oldu ki, bu qurumlar bayaq dediyimiz kimi yalnız cəmiyyətdə boş-boş vədlər verib insanları aldatmaq və imitasiya don geyindirmək üçündür. O baxımdan mən düşünürəm ki, özünə hörmət edən hüquq müdafiəçiləri belə formal işçi qruplarında təmsil olunmamalıdırlar. Amma hər halda seçim onlarındır. Mən hər bir şəxsin seçiminə hörmətlə yanaşıram və qarışmaq istəməzdim. Eyni zamanda mən sözümün əvvəlinə qayıdıb vurğulamaq istəyirəm ki, Azərbaycan hakimiyyətinə təzyiqlər artmalıdır. Həm yerli səviyyədə, həm beynəlxalq səviyyədə. Təkcə həbsdə olan siyasi məhbusların deyil, eyni zamanda ölkədə hüquq və azadlıqların təmin olunması, insan haqlarının qorunması, demokratik dəyərlərin inkişaf etdirilməsi üçün bu təpkilər, bu tələblər artmalıdır. Helsinki komissiyasının barədə bayaq söz açdınız. Yəqin əfdən sonra bir neçə gün sonra Helsinki komissiyası bəyanat yaydı. Onların belə deyək, bu bəyanatını ötən ildəki bəyanatı və indiki bəyanatı, yəni tutuşduranda yetərli hesab edirsinizmi? Yəni Helsinki yenə də həmin komissiyanın üzvlərindən biri də Kongresmen Smithdir. Sizcə bu hazırki bəyanat əvvəlki kimi effektli olacaqmı? Yəni yaxın zamanlarda. Çox sağ olun suala görə. Mən beynəlxalq təşkilatların bu istiqamətdə fəaliyyətini, apardığı və həyata keçirdiyi işləri təbii ki, təqdir edirik. Yəni, olmamağındansa olmağı zəif də olsa daha yaxşıdır. Təbii ki, sizin də qeyd etdiyiniz kimi Helsinki komissiyasının mars sərəncamından sonra verdiyi bəyanat əvvəlki addımlarla müqayisədə belə deyək ki, biraz sönük görünə bilər, amma bu onu ehtiva etmir ki, həmin qurum mövqeyindən geri çəkilib. Əksinə, o bir daha göstərdi ki, Helsinki komissiyası, eyni zamanda beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyətinə qarşı siyasi məhbusların azad olması istiqamətində tutduğu mövqe bir mənalıdır, dəyişməzdir və bu davamlı xarakter daşıyacaq. Ola bilər ki, müəyyən mərhələlərdə bu aktiv və ya qeyri-aktiv ola bilər. Amma əsas fakt odur ki, bu siyasət aparılır və davam etdirilir. O ki, qaldı sualın ikinci hissəsində ki, bu siyasətin davamlı olub-olmaması və yaxud da ki, daha kəsərli formaya keçməsi. Mən düşünürəm ki, həm Helsinki komissiyası, həm digər nüfuzlu təşkilatlar artıq son öz çağırışlarında Azərbaycan hakimiyyətinə qarşı daha sərt tələblərin ortaya qoyulmasının tərəfdarıdır. Məsələn, bir müddət öncə Bogotada keçirilən mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə idarə heyəti öncəsi dünyada fəaliyyət göstərən 20-yə yaxın nüfuzlu beynəlxalq təşkilat beynəlxalq idarə heyətinə müraciət edib Azərbaycanı hüquq və azadlıqları boğduğuna görə bu qurumdan çıxarılmasını tələb etmişdilər. Xatırlayırsınız. Və əvvəl bu tələblər bu səviyyədə qaldırılmırdı. Və artıq bu tələblərin arxasında Azərbaycana qarşı sanksiyalar görünür. Yəni, söhbət ondan gedir ki, beynəlxalq ictimaiyyətin Azərbaycan hakimiyyəti ilə danışıq ritorikası sərtləşməyə doğru getməkdədir. Və hesab edirəm ki, Azərbaycan hakimiyyəti bu çağırışlardan, bu tələblərdən nəticə çıxartmalıdır. Ölkədə insan haqlarının qorunması, hüquq və azadlıqların təmin olunması, siyasi məhbusların azadlığa buraxılması, insanları düşüncələrinə və ictimai fəaliyyətlərinə görə şərləyib həbs etmək taktikasına son qoymalıdır. Deməli, beynəlxalq təşkilatlardan danışdınız. Oktay bəy, hesab etmirsiniz ki, beynəlxalq təşkilatlar özləri də manipulyasiya edirlər. Yəni, onlar da belə deyək də, nəyəsə nail olmaq üçün bu addımları atırlar. Yəni, biz illərdir bunu görürük. Hər dəfə də belə bir bəyanatlar eşidirik ki, beynəlxalq təşkilatlar artıq sərt mövqə ortaya qoyur, nəsə eləyəcəklər. Amma hər dəfə bir həddə qədər nəsə olur. Daha sonra yenidən problemlər yaranır. Yəni, bu problem kökündən həll olunmur. Yəni, biz 20 ildən çoxdur ki, yəni görməmişik, problem kökündən həll olunsun. Yəni, sizcə bu beynəlxalq təşkilatlar, yəni ölkələrin özlərinin mövqeyi olsun, bunlar sadəcə manipulyasiya etməklə məşğul olmalarmı sizin fikrinizdə? Çox sağ olun sualınıza görə. Xeyr, mən elə düşünmürəm. Və bu günləri Azərbaycan cəmiyyətində sizin dediyiniz fikir var və bu fikrin tərəfdarları və daşıyıcıları da var ki, beynəlxalq təşkilatlar dünyanın demokratik ölkələri Azərbaycana qarşı daha sərt addımlar atmalıdır və ölkədəki problemləri gəlib həll etməlidir. Amma biz bir şey düşünməliyik ki, birincisi, beynəlxalq təşkilatların öz mandatları var, öz fəaliyyət imkanları var və öz fəaliyyət səlahiyyətləri var.
Yəni onlar bundan kənara çıxa bilməzlər. Yalnız müəyyən sənədlər, bəyanatlar, hesabatlar formasında öz mövqelərini bildirə bilərlər. Beynəlxalq kampaniyalar apara bilərlər. Azərbaycanla bağlı da bu dediyim addımlar vaxtaşı atılıb və bu gün də atılır. Məsələn, elə Amnesty International təşkilatının bizim heykəl məhbusları Bayram Məmmədov və Qiyas İbrahimovla bağlı son zamanlar keçirdiyi kampaniya buna misal ola bilər. Və ya da digər addımlar. Bu addımlar var. Sadəcə biz bir şeyi başa düşüb qəbul etməliyik ki, heç bir beynəlxalq təşkilat, heç bir dövlət Azərbaycanda gəlib bizim yerimizə demokratiya uğrunda mübarizə aparmayacaq. Azərbaycanın köklü problemlərini biz özümüz, Azərbaycan xalqı olaraq həll etməliyik. Azərbaycana demokratiyanı Azərbaycan xalqı gətirməlidir. Və o baxımdan mənə gəlir ki, biz beynəlxalq təşkilatlarla işləməklə yanaşı, ölkədə demokratik proseslərin inkişaf etməsi, geniş vüsət alması, insanların söz və ifadə azadlığının genişlənməsi, hakimiyyətin demokratik yolla formalaşması məsələlərini biz xalq olaraq özümüz həll etməliyik. Bunu hansısa dövlətdən, hansısa beynəlxalq təşkilatdan gözləməməliyik. Və o baxımdan da mən bir daha onu vurğulamaq istəyirəm ki, beynəlxalq təşkilatlarla, beynəlxalq ictimaiyyətlə, əməkdaşlıq etməklə yanaşı özümüz daxildə təşkilatlanmalıyıq, xalq olaraq öz problemimizi özümüz həll etməliyik. Bəs sanksiyalar necə? Yəni, hesab edirsinizmi, artıq sanksiyalar tətbiq oluna bilər, yəni Azərbaycanda, istər iqtisadi, istər siyasi? Sizlə ola bilərmi yaxın zamanlarda? Üzr istəyirəm, yəni tam sualımı tamamlayım. Yəni, götürək, yəni, azad etmədi, yəni, heç kimi azad etmir, yəni, davam edir belə, bu situasiya belə davam edir. Sizlə sanksiyalar tətbiq olunacaq mı Azərbaycana? Çox sağ olun. Mən bir Azərbaycan vətəndaşı olaraq, bir Azərbaycanlı olaraq hesab edirəm elə bizim çoxumuz da ölkəmizə qarşı hər hansı bir xoşa gəlməz sanksiyanın addımın atılmasının tərəfdarı olmarıq. İstəmərik ki, ölkəmiz beynəlxalq ictimaiyyətdə mənfi reputasiyayla deməli tanınsın. Elə mədəni sənədin şəffaf təşəbbüsü ilə də bağlı Azərbaycanın bu qurumdan çıxarılmasının biz lehinə olmamışıq. Ölkəmizin bu qurumun standartları çərçivəsində fəaliyyət göstərməsinin tərəfdarı olmuş, amma çıxarılmasının tərəfdarı olmamışdır. Eləcə də bu sanksiyalarla bağlı. Amma niyyət ki, Azərbaycan hakimiyyəti öz fəaliyyətini elə qurur ki, bu sanksiyalardan qaçmaq mümkün olmur. Yəni, özü öz fəaliyyəti ilə, belə deyək ki, bu sanksiyalara doğru gedir. Necə ki, özü öz fəaliyyəti ilə mədən sənayesində şəffaflıq təşəbbüsündən çıxmasını stimullaşdırdı, həmin qurumun qoyduğu öhdəlikləri, tələbləri yerinə getirmədi, standartlara əməl etmədi və məcburiyyət qarşısında qalıb qurum, yəni mədən sənayesində şəffaflıq təşəbbüsü və beynəlxalq idarə heyəti Azərbaycanın bu təşkilatda fəaliyyətini dayandırdı. Eləcə də digər qurumlarda da Azərbaycanı belə mənfi və xoşagəlməz hallar gözləməkdədir. O baxımdan mən düşünürəm ki, əgər Azərbaycan hökuməti daxildə ictimai-siyasi fəallara qarşı öz repressiv siyasətini davam etdirsə, siyasi məhbusları həbsdə saxlamaqda israrlı olsa və eyni zamanda digər məhdudlaşdırıcı addımlar atsa, demokratik prinsipləri, təsisatları boğsa, hesab edirəm ki, deməli, Azərbaycana qarşı bu sanksiyaların gündəmə gəlməsi tezləşə və reallaşa bilər. Aydındır. Oktay bəy, bir də deməli, bu siyasi məhbus məsələsində siyahı da açıqlanmışdı. Siz də siyahı açıqladınız, digər qurumlar da siyahı açıqladı. İstəyərdir, yəni, tamaşaçılarımıza da bu arada bir arayış verəsiz. Yəni, hər, belə deyək, şəxsin fərdi baxışı açısında bu müəyyənlənir. Yoxsa konkret kriteriyalar var. Məsələn, mən bir hüquq müdafiəçisindən söhbət eləmişdim. Məsələn, o Nardaran məhbuslarına fərqli münasibət sərgilədi. Bildirdi ki, Nardaran işi, məsələn, yenidən baxılmalıdır. Məhkəmə düzgün keçilmir, yenidən baxılmalıdır. Məsələn, sizdə belə başa düşürəm, siz onlar konkret vicdan məhbus, siyasi məhbus hesab edir sizin təşkilat. Yəni, bunu hansı kriteriyalar, nəyə əsasən müəyyən olunur? Siyasi, bu filan şəxsi, məsələn, siyasi məhbusdur və yaxud da siyasi məhbus deyil. Bunu necə müəyyən edirsiniz? Çox sağ olun. Siyasi məhbuslarla bağlı Avropa Şurası Parlament Assambleyasının 2012-ci il 3 oktyabr tarixində 1900 sayılı qətnaməsi var və həmin qətnamədə kimlər siyasi məhbus ola bilər, bununla bağlı kriteriyalar var. 5 kriteriya qoyulub və biz siyasi məhbusların siyasını müəyyənləşdirərkən daha çox bu kriteriyadan istifadə edirik və eyni zamanda həmin şəxslərin ictimai-siyasi fəaliyyətini, düşüncələrini, həbsə qədər ki, gördüyü işləri nəzərdən keçiririk.
Təbii ki, əsas məsələ həmin kriteriyalardır, həmin kriteriyalar əsas götürülür, amma eyni zamanda bu şəxsin fəaliyyəti, həbsə qədər ki, hansı fəaliyyəti olub, hansı motivlə həbs olunub, necə həbs olunub, həbs şəraiti və bilirsiniz ki, həmin kriteriyada hətta o məhbusun saxlanma şəraiti və ona qarşı irəli sürülən ittihamların əsaslı və əsaslı olmaması, məhkəmənin gedişi, ona verilən işgəncə faktları və digər məsələlər var ki, bütün bunlar həmin şəxslərin siyasi məhbus siyasına düşüb-düşməməsi ilə bağlı əsas amillərdəndir. O ki, qaldı Nardaran işi ilə bağlı, biz təbii ki, Nardaran işində həbs olunan bütün şəxsləri siyasi məhbus hesab edirik və heç birinə fərq qoymadan. Çünki bilirsiniz ki, bu hadisələr 2015-ci ilin noyabr ayında hakimiyyət tərəfindən öncədən planlaşdırılmış və həyata keçirilən qanlı bir əməliyyat oldu. Orada bizim 6 soydaşımız deməli həlak oldu və bu əməliyyatın özü siyasi motivli olduğuna görə orada həbs olunan birinci şəxsdən sonuncu şəxsə qədər biz hamını siyasi məhbus kimi tanımışıq və bu gün də tanımaqdayıq. Eyni zamanda Nardaran işinə bağlı məhkəmə proseslərində iştirak edirik, məhkəmələri yaxından izləyirik və bizim qərarın bir daha doğru olduğunu bu məhkəmələrdə görürük. Çünki irəli sürülən ittihamlar bir daha məhkəmədə də aydın oldu ki, qondarmadır, əsassızdır və sifarişlə öncədən təşkil olunub. Məhkəmədə eyni zamanda o da məlum oldu ki, həbs olunan şəxslər ağır işgəncələrə məruz qalıblar və digər çoxsaylı qanun pozuntularını biz qeydə aldıq. Bütün bunlar onu göstərdi ki, Nardaran işi ilə bağlı həbslər siyasi motivli olub və bu işdə həbs olunan bütün şəxslər siyasi məhbusdurlar. Və eyni zamanda mən bir məqamda sizin diqqət çatdırmaq istəyirəm ki, biz həbs olunan şəxslərin sosial, siyasi, dini, cinsi və digər mənsubiyyətlərinə fərq qoymadan onları müdafiə edirik. Əgər həmin şəxslər qanunsuz və günahsız həbs olunublarsa, eyni zamanda onların həbsi siyasi məhbus kriteriyasına uyğun gəlirsə, biz həmin şəxsləri siyasi məhbus kimi tanıyırıq. Yəni biz fərq qoymadan bu məsələləri gündəmə gətirdik, müzakirə edirik və indən sonra da bu deməli istiqamətdə bizim fəaliyyətimiz davam edəcək. Oldu Oktay bəy. Və beləliklə bizə ayrılan efir vaxtı burada sona yetdi. Oktay bəy, sizə də studiyamıza gəlib müzakirəyə qatılmağınıza görə çox təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, hörmətli tamaşaçılar. Növbəti görüşlərə dək.